Milli Məclis sədrinin birinci müavini, Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli məhkəmə hakimi vəzifəsində gənc kadrların gətirilməsi məsələsinə aydınlıq gətirib. Əli Hüseynli hüquq mühafizə orqanlarında çalışan gənclərin sayının çox olduğunu xatırladıb. Sual ondan ibarətdir ki, niyə gənclər bugün təqdim olunub? Ona görə yox ki, onlar gəncdirlər. Onların yəni, qanunvericilik baxımından irəli çəkilməsinin səbəbi qanunda nəzərdə tutulduğu kimi 3 ildən sonra qiymətləndirilməni müsbət nəticələrdir. Və bu baxımdan, birincisi onu deyim ki, hakim korpusu bizdə əslində artıq çox gəncləşib, yəni reallıq bundan ibarətdir. Ümumiyyətlə, hüquq mühafizə orqanlarında artıq gənclərin sayı çoxdur. Amma bura dəvət olunmuş şəxslərin səbəbi o deyil ki, onlar gənc olduğuna görə irəli çəkirlər. Ona görə ki, 3 illik qiymətləndirmədən ən yaxşı müsbət keçənlər məhz bu şəxslərdir. İkincisi, ümumiyyətlə, Məhkəmə Hüquq Şurası ilə bağlı, şuranın rəhbərliyi ilə bağlı, şuranın fəaliyyəti, onun formalaşması qanunda qeyd olunub, bu barədə dəfələrlə söyləmişik. Rotasiya baş verir həm də şura üzvləri arasında, amma şuranın sədrini də Məhkəmə Hüquq Şurasının üzvləri özü seçir. Bugün də müvafiq icra hakimiyyəti orqanının təqdim etdiyi nümayəndə Ədliyyə Naziri həm də Məhkəmə Hüquq Şurasının sədridir. O ki, qaldı növbəti bu hüquqi mübahisəyə bir daha vurulamaq istəyirəm ki, bizim qərar konstitusiyaya uyğundur mu? Əlbəttə ki, uyğundur. Çünki qeyd etdiyim kimi biz, baxmayaraq ki, həqiqətən də məhkəmələr və hakimlər haqqında qanunun bir qayda olaraq ifadəsi normativ hüquqlardan qanuna uyğun deyil, amma demək deyil ki, təyinat konstitusiyaya uyğun deyil. Çünki qeyd etdiyim kimi biz, qanunun digər norması 3 il qiymətləndirmədən müsbət keçən şəxs yuxarı instansiya məhkəməsinə irəli sürülə bilər norması ilə əslində həm də təyin etmiş oluruq. Və biz, hörmətli sahibə xanım, bilirsiniz ki, o hüquqi ziddiyyəti, yəni 5 ili biz 3 ilə indirib, o hüquqi ziddiyyəti komitəmizin qərarı ilə həm də həll etmək niyyətindəyik. Amma nə qədər ki, o həll olmayıb, o demək deyil ki, bizim təyinatımız konstitusiyaya zidd olur. Eyni zamanda, əlbəttə ki, hesab edirəm ki, parlament hakimləri təyin edərkən elə bizim məhz işimizdir ki, onların şəxsən tanımasaq da bizə təqdim olunmuş şəxsi məlumatlarını araşdıraq, öyrənək, qiymət verək və bu baxımdan mən burada səslənmiş sualları təbii hesab edirəm. Amma eyni zamanda qeyd etmək istəyirəm ki, o sualları işçi qaydada araşdırmaq imkanımız var.